Look at the pictures and make up a story according to the pictures in the given order. Write at least 35 words. Şəkillərə baxın və verilən ardıcıllıqdakı şəkillərə görə hekayə qurun. Ən az 35 söz yazın. Nümunə cavab kimi qeyd edə bilərik. Three boys, Tom, Jake and Sam wanted to be good swimmers. 3 oğlan, Tom, Jake və Sam yaxşı üzgüçülər olmaq istədilər. Every day they went to the swimming pool to learn how to swim. Hər gün onlar necə üzmək lazım olduğunu öyrənmək üçün üzgüçülük havuzuna getdilər. They put on their swimming caps and swam in the pool. Onlar öz üzgüçülük papaqlarını taxdılar və havuzda üzdülər. Their coach Mr. Adams taught them various techniques and gave them useful advice. Onların məşqçisi cənab Adam onlara müxtəlif texniklər öyrətdi və faydalı məsləhətlər verdi. They practiced hard, supported each other and improved their swimming skills. Onlar gərgin praktika etdilər, hər biri bir-birinə dəstək oldular və üzgüçülük bacarıqlarını inkişaf etdirdilər. In the end, the boys learned to swim well and became confident swimmers. Sonda oğlanlar yaxşı üzməyi öyrəndilər və özünə inamlı, güvənli üzgüçülər oldular. They were very happy. Onlar çox xoşbəxt idilər. Verilən bu nümunə cavabımız qeyd etdiyimiz kimi şəkillərə görə verilmiş bir cavabdır.